Və beləliklə, anamın yeməyindən yoxdur da, qaliblərin yarışı davam edir. Ən maraqlı və pozitiv mətbəx şousunun növbəti iştirakçıları ilə nələr baş verəcək? Kimin yeməyi çiğ qalacaq? Bəs kimin əlinin tuzu olmayacaq? Elə isə qarşılayın. Gənc cütlük Ülvi və Fatimə. Gənc xanımlar Mədinə və Ulduz. Qaliblərin qalibi yarışını davam etdirir və yenə də qaliblərimiz mətbəxtədir. Bu dəfə onları hansı sürpriz gözləyir, hələ özləri də bilmir. Amma bir çox deyə bilərəm ki, bugün yarış çox sadədir, çox rahatdır. Mən bir dəqiqə vaxt verirəm və hər iki komandadan, Mədinə, digər komandadan kim yarışacaq? Kim yemək bişirəcək? Aha, Fatimə. Fatimə, keçən dəfə sənin yeməkləri görmüşdük. Mən. Bu dəfə deyirəm, bəlkə Ülvi bişirsin. Düz ya, oyunun qaydasına görə bəy ilə xanımı yarışdırmaq olmaz, amma qaydalar nə üçündür? Pozmaq üçün. Onları pozmaq üçün, bəli. Odur ki, Ülvi, dəvət edirəm səni mətbəxə. Buyur, gəl. Və Ulduzla, Fatimə sən də gələ bilərsən. Ulduzla Fatimə dayanır kənarda. Aha. Sadə. Sadəcə bir qayda var. Ülvi, gəl. Ülvi, gəl. Sadəcə bir qayda var. Oyunun çox sadə qaydası var. Bir dəqiqə ərzində ürəyiniz istəyən ərzaqı yığmalısınız. Və burada da heç bir ərzaq yoxdur. Özünüz, ürəyiniz nə istəyir, bişirin. Bundan oynanayın. Nə istəyir, onu bişirin. Sadəcə bir dənə çətinliyi onunla ibarətdir ki, ikiniz bir vaxtda, bir dəqiqə ərzində ərzaq toplamalısınız. Amma Mədinə yığdığı ərzaqları bu yana, Ölüvü yığdığı ərzaqları bu yana qoyacaq. Yaxşı? Ölüvü bəlkə danışaq, bilincə hardan yığırıq. Onu da deyim ki, duz istiyot cəmi cümlətani bir qabdadır. Yəni onu ya komandalardan biri götürə bilər, ya da ki, götürüb yarı yolda özləri bölə bilərlər. Danışaq. Amma sonradan bölmək yoxdur sadə. Necə, yemək pişirən vaxtı bölmək yoxdur. Yox. Bən nətər bölürük? Əvvəldən götürdü. Götürmədi, artıq məndən günah keçdi. Mən də birinci götürürüm. Tamam. Başqa variant yoxdur. Bir dəqiqə, vaxt başladır. Buyurun. Götürdünüz, boşaldım. Əhsən. Biri qab götürdü, gəlbisi götürdü. Yarı yolda qoşdurdular, axtamalı kimi. Toyaqı sürüşdü. Kələyağı. Əla, bir dənə bisikletdən qaldır. Toyaq filəsi. Nəsindən, bəlkə sənətəm. Allı. Birli sənə yağ lazım olacaq. Sənə yağ lazım olacaq. Bir dənə deyil, yağ. Yox, yağ var. Aşağıdakı da yəqin yağ. Yavaş. Yağdan bol. Yox, deyəm elə. 20 saniyə. Yer sürüşləndi. Tamam. 15 saniyə. Götürdüm soğan. Götürdüm bunu, götürdüm. Yağı götürdüm. Aha, bağışla. Ətliyyatlardan nəsə götürdüm. 5. Ətliyyatlardan götürdüm. 4. Şo, tamam. 3. 2. 1. Bax, tamamdır. Yox, saniyə. Tamam. Salim, bax tamamdır deyiləndə bu buradan qoyulmalıdır. Deməli, burada da Mədinənin qoyduğu göyərti sayılmır. Çünki burada tam fırlanmaq lazımdır və göyərtini də gətirib buradan qoymaq lazımdır. Ona görə də göyərti də sayılmır, göyərtini də qoyuram bir kənara. Deməli, Mədinə götürdü göbələk, soğan, duz, toyuğun filesi, xamma, istiyot və duru yağ. Deməli, pomidor. Qabığı soyulmuş pomidor, konservləşdirilmiş pomidor, duzu bölüşdürdülər, kərə yağı, kartof burada və duru yağda var. Bir dənə göyərti. Əla. Nə bişirmək istəyirsən, Mədinə? Göbələklə toyuq bişirəcəm. Hamanla da bir yerdə. Amma peynir də olsa əla olardı. Çatdırmadım da. Sinən kimi. Əyib yox. Ölvi, sən nə bişirmək istəyirsən? Mənim fikrim, niyyətim əslində balıq qızartmaq idi. Amma bu dəqiqə üzrə menyonu dəyişdiniz. Aysa. Avtomatik olaraq. Menyonu bilmirəm, dəyişdiniz, dəyişmədiniz. Bu dəqiqə mən oyunun qaydasını dəyişdim. Mən dəyişmirəm, amma oyunun qaydası belədir. Nə olur? Oyunun qaydası belədir ki, qaliblərlə qaliblər yarışanda onların topladıqları ərzaqları... Fatimə keçir. Xeyr. Onların topladıqları ərzaqları dəyişdirirəm. Buna var, şükür deyəm. Həyatım, bu da... Buna, bu nə var? Odur ki, Ülvi, keç.
Fatimə xanımla birlikdə keç əyləş izləmə otağında. Rahat rahat gözdə səni göbələk. Soğan. Toyuğun filesi. Duz istiyor. Pasta pendir olsaydı daha yaxşı olardı. Tamam. Başka arzunuz. Bir ərzaq götürmək ihtiyarınız var. Çox. Pendiri götürərik. Deməli, qalır indi Mədinənin öhdəliyində balığı bişirmək. Buyur. Bu balıq pişmir. Buyur, Ülvi. Pişirmir, onda kartofu bişirək. Alır. Salaması olur. Buraya, iki. Tam əli eləyir. Kartof, üç. Məni. Kələyəği, dörd. Duz və pomidor. Pomodoro. Üç, üç, altı adlı ingrediyent var. Və Pələng Şəfiyev nə qədər vaxt verir? 18 dəqiqə. Kartof da geç pişir. Mən olsam 15 dəqiqə verərdim. Nə olur? 18 dəqiqə vaxt başladı. Bu qor, sənə bir sual verim, nə olar? Nə pişirmək olar səncə? Balıqdan? Yox, bu balıq pişmir. Bu balıqdan? Bir də bilim, onu ancaq belə hissə verilmiş formada eləyirlər. Və yaxud da bir balaca buxarda onu pişirirlər. Kartofla bir yerdə, soğutma kartofla bir yerdə servis edirlər. Hə, ancaq elə. Amma mən heç bişirmirəm, bişirmədən də yiyəm. O nə? Mən yiyə bilməm, vaxt gedir ha. Başa düşürəm, amma bilmirəm, ağılma heç nə gəlmir. Nə bilmək olar, axı, əşbəkə qızardaq geçsin. Uy, yiyə alacaq bura. Pomidorla. Pomidorla onu? Aha. Bəlkə çoxla, boş ver. Ölmə, sən bunları necə yığmısan? Bu nədir belə? Mən bilirdim, nə yığmışam, valla. Bəlkə əvvəlki qaydalara geyir. Bax da, oldu, kömək elə, nə eləsin? Kömək fikirləşək də, heç olmasa tava götürək indi. Tez, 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 tez. Yandıraq. Bəlkə elə kartofu qızardın. Kartofu qızardın tez. Aha, qızardandan sonra nə edirik onun yanında? Yanındıb, qəşən pomidorları qızardırıq bunları. Pomidorlar qızardırıq, pomidor düz qabığı soyulmuş pomidordur. Əla. Aha, sonra? Tabanı qoy, şəyə, qoy qızsın. Hələ tezdir də qızmaq. Özü kərəyəq də var, sağ olsun, kərəyəqi götür bir. Mən bir yemək pişirəm. Əslində, pis bir şey çıxmayacaq ortaya. Bilirəm ki, həyatı bu. Soyutma balıqla kartoşkanı icraq pişirmirlər. Nə, soyutma kartoşkanı, Fatimə, 50 ildən şübazı kimi danışma. Soyutma baxla kartof pişirirlər. Soyutma yemirlər, mama məmiş eləyirlər. Hə də, soyutma kartofqada deyərsən, cəmat gülər bizə. Soyutma ilə soyutma verir. Aa, yaşa. Aa, təbii, pişirir axı. Bəlkə fikirləşdiyi başqa bir şey var, nə var ki burada? Mədinə, təzə nə yeniliklər var? Təzə? Təzə kliplərdən, hit kliplərdən nə var? Çox gözəl kliplər çıxıb, məsəl üçün, Samir Piriyevin. Çox gözəl klipi var, manası da, Tüzalə Ağayvanın, Aygün Kazımovanın. Onlar hər zaman xitdir. Bəs sənə görə xit olmayan hansı müğənim var? Yəni, nə qədər də xit olmağa, onun belə mahnıları xit olmağa çalışır ki, mənim mahnılarım hər zaman xit olsun, amma alınmır da, tutuzdura bilmir bu adam. Mən ağlıma gəlmir elə bir müəllim. Elə bir adam yoxdur. Məncə yox. Ulduz, nə işlə məşğul olsan? Mən də elə həmkarıq İsmətlə ilə ikimizə birlikdə çalışırıq. Aha. Aparcı olaraq. Aparcı olaraq əməkdaşlıq edirsiniz. Hansı veriliş üzrə? MTV Azərbaycan kanalında günün ulduzu verilişi. Günün ulduzu? Oho, öz adınla birlikdə. Bəli. Və format olaraq nə formatdadır? Deməli, burada belədir. Günün ulduzu, əslində mən deyiləm, günün ulduzu bizim doğum günü olan tamaşaçılarımızdır. Efirə zəng edirlər ya da mesaj yazaraq bir-birlərini təbrik edirlər və həmin insana kimsə doğum günü yaxınına doğmasına günün ulduzu elan edirik. Aha, aydındır. Bəs sənə görə günün ulduzu kimdir? Mən. Özün. Təbii ki. Özünü çox sevirsən? Əlbəttə, hər kəs biraz özünü sevir də. Bəli. Bəs çay dəmləyə bilirsiniz? Bilirəm. Özəl çay necə dəmləmək olar? Özəl çay necə dəmləmək olar? Bəli. Özəl çay bilmirəm, mən necə dəmləyirəm? Özəl də sevdiyim, özünə məxsus çay necə dəmləyirəm? Mən sevirəm bütün çay çaynıqda olanda. Yəni, çaynıqdan sadəcə süzməyi xoşlayıram. Ha, ayrı-ayrı, ağına ayrı, dəminə ayrı. Hə, elə etmirəm. Ona görə biraz nə qatacamsa çayın içinə, onları qatıram. Azca suda, azca xodda biraz onu dəmləyirəm. Sonra üstünə su əlavə eləyirəm, bütöv çaynıq. Darçın var, limon, darçın deyirəm. Darçın nə olur, limon nə olur? Dağotu olur, bizdə nənəm həmişə eləyərdi. Dağotu. Dağotu ilə. Hə, çox qəşək olur. Amma bizim bu akvar çay var ki, akvar çaya heç bir əlavə lazım deyil. Akvar çayın özünün təravəti, özünün ətri, özünün dadı, özünün ləzzəti
Bir də ki, o xoruz quyruğu rəngi var. Akbar çay verilişin baş sponsorudur. Çay adası kimi tanınan Seylonun yüksək dağlıq bölgələrində yetişdirilir. Əllə yığılaraq ekspertlər tərəfindən seçilir. Əla tama malik olan tünd qara çay müasir avadanlıqlarda gigiyenik şərtlərə əməl olunaraq istehsal olunur. Bu çay dünyanın 80-dən çox ölkəsində məşhurdur. Akbar çayın da sağlamlığa faydası olan çoxlu mineralları var. Bunların arasında ən mühüm əhəmiyyətə malik olanı isə xərçəng və ürək xəstəliyini qarşılanmağa kömək edən antioksidan tərkibinin olmasıdır. Akbar çayının dəmlənməsi də çox sadə və rahatdır. Gözəl günə təzə dəmlənmiş çay ilə başlayın. Akbar çay ilə başlayın. Təşəkkürlər badamlıya. Badamlı sərinlədən ləzzətdir. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər mineral suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Badamlı suyunun qablaşdırılması prosesində insan əli dəymir. Ulduz 1947 nömrəsini yığırsınız, evinizə sifariş edirsiniz. 19 və 5 litrlik qablaşdırmaları da var. Süfrəniz badamlısız olmasın. Badamlı adı ilə, dadı ilə. Çiçək xalça hər bir xanımı ev təmiz işindən canını qutarır. Çünki xalçaların yulması üçün zəng edirsiniz çiçək xalıya. Gəlirlər, xalçalarınızı qəşən götürürlər, aparırlar, onu xüsusi yuyucu tozlarla yuyurlar, onu qəşən ətirləndirirlər, qurudub paketləndirir və birbaşa evinizə gətirib təhvil verirlər. Bundan əlavə ev təmizliyi, yorğan döşək, pərdələrin təmizlənməsi, yumuşaq mebellərin təmizlənməsi, bir sözlə evdəki olan bütün təmizlik işini çiçək xalı öz boynuna götürür. Odur ki, 012-450-90-90-055-409-20-01 nömrəsinə elə bu dəqiqə zəng edin və onlar da sizin üçün 50% endirim tətbiq etsinlər. Təşəkkürlər çiçək xalıya. Artex Plaster. Oynaqlarda osteoxondroz, artrit, radikulit kimi problemlər həyat tərzimizi kəskin pozur. Yeni texnologiyalarla hazırlanmış Artex Plaster bu problemlərdə çox effektiv təsirə malikdir. Digər plasterlərdən tam fərqlənən Artex Plaster özündə 3 növ infraqırmızı, elektromagnit və isidici fizioterapevtik müalicə növlərini cəmləyir. Bu yeniliyin üstünlüyü tək müvəqqəti ağrı kəsici yox, həmçinin müalicəvi təsirə malik olmasıdır. 12 saat fasiləsiz ağrı nahiyəsinə ağrı kəsici və iltihab əleyhinə təsir göstərir, qan dövranını artırır, qığırdağın dağılmasının qarşısını alır və bərpasına kömək edir. Artex Plaster əvəzsiz vasitədir. Apteklərdən soruşun və bütün apteklərdə də satışda var. Təşəkkürlər Artexə. Min bərəkət halal neymət, ağzının dadını və canının qədrini bilənlər min bərəkət halal neymət ət və ət məhsullarını seçir. Çünki bu məhsullar min dadda və ən əsası təmizliklə süfrənizə verilir. Bu kalbasa və sosislərin hazırlanması zamanı gigiyenik normalara ciddi nəzarət olunur. Üstəlik, olduqca geniş seçim imkanınız da var. Sevdim səni, imsak, ləziz, şəfalı, sarımsaqlı, mangal üstü sosisləri, sacı üstü sosisləri, axodnici, toyuq ətindən sevimli, biberli, daha sonra sasika, sarcılka, süb, zərif, quzu ətindən servilat və daha nələr, nələr. Bir sözlə, əsl damaq dadınızı məhz bu məhsullarda tapacaqsınız. Qoy hər zaman süfrənizi min bərəkət halal neymət bəzəsin. Və təşəkkürlər Nur çörəyə. Hər kəsin evində çörək var. Amma hərdən olur ki, çörəyi alırsan və yediyin zaman sanki mədədə bir ağırlıq hiss edirsən. Mədədə köpmə, sanki yemək mədədə bir qıcqırması olur. Və bütün onların da səbəbi həmin o çörəkdəki mayanın çoxluğuna irəli gəlir. Nur çörəkdə isə maya 3 dəfə az istifadə olunur. Niyə görə? Çünki onlar vaxtdan az istifadə edim və istehsalatım çox olsun deyə prinsipi ilə yox, məhz vaxtdan çox istifadə edim. Eyb yoxdur, istehsalat qoy öz qaydasında geçsin, az olsun, amma yaxşı olsun prinsipi ilə iş görürlər və hər zamanda öz çörəklərinin xəmirlərini 3 saat ərzində qavardırlar. Bu isə o deməkdir ki, tam təbii aparat üsulundan istifadə edirlər, mayadan 3 dəfə az istifadə edirlər və ondan sonra xəmirə əlavə 30% un qatırlar və yenidə xəmiri yoğururlar. Yoğrulma mərhələsində orada təbii turşular, vitaminlər yaranır ki, onlar da orqanizm üçün mütləqdir, vacibdir. Və buradakı kleykavin dərəcəsi də tam normaya gəlir, çatır. Çünki çörəyi yiyəndən sonra istər-istəməz o mədədə ağırlıq öz yerində sanki bir daş asılmış kimi
kimi yemək yeyəndən sonra hiss edirsən. Bax, bütün o problemlər nur çörəklə heç vaxtı ola bilməz. Çünki nur çörək tam təbiidir və nur çörəyin hazırlanması mərhələlərinə, oradakı ingredientlərin hər birinin keyfiyyətinə xüsusi nəzarət var. Təşəkkürlər, nur çörək. Hə, xanımlar, 6 dəqiqə vaxt qalır. 6 dəqiqə vaxt. Ulduz, mahnı oxumağın arası necədir? Yox, mahnı oxuya bilməm. Rəqs eləməyin arası necədir? Rəqs eləyə bilərəm. Rəqs eləyə bilərsən. Hoppa, hansı mahnı? Hansı mahnı? Sizin rəyinizə hansı gəlirsə? Bizim rejissorun zövqü yaxşı olur. Roman. Cənab rejissor, deyir ki, ağa, ingredient verim ona, hədiyə eləməm. Mən ona 2 dəqiqə bağışlayaram. Yes! Bəli, 2 dəqiqədə bax burada. Təşəkkürlər. Mahnıya görə gəldi. Mən isə keçirəm rəqiblərin yanına. Götür bunu. Bir dənə qəşəm bir şey. Gör, nə ifa edirsən biz üçün. Nə oxuyam? İfa ilə mən gedim yavaş-yavaş. İkimiz bilə-bilə niyə qalxdıq bu cür zilə göz yaşımız dönüb seylə indi günah nə səndədir nə məndə hər ikimiz bilə-bilə niyə qalxdıq bu cür zilə göz yaşımız dönüb seylə İndi günah nə səndədir, nə məndə Güneylərdə bələnərdi Kuzeylərdə ilənərdi Məhəbbətlə dillənərdi İndi günah nə səndədir, nə məndə Ay güneylərdə lənərdi Kuzeylərdə eylənərdi Məhəbbətlə İndi günah nə səndədir, nə məndə Xoş gəldik Ondan da heç bir dəyək Vaxt azalır, tez servis etmək lazımdır Servis vaxtı gəlir çatır Vay, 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 bu yeməyin dadı nə olacaq? Kim yiyəcək onu? Bəlkə heç də... O yesinlər. Rəqib kanalda yiyəcək də bunu. Bəli, özləri yığıblar da ərzaqları. Qoy, onlar özləri yesinlər. Bunun dadına baxsınlar. Gül kimi göbələyə götürmüşdür. Gül kimi ərzaqlar toplamışdır burada. Vaxt azdır. Mədinə servis etmək vaxtıdır. Tez, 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 balıq. Balıq yox. Yox, olmalıdır axı. Yox. Yox, mütləq olmalıdır. Məcburam, mən onu çiğ qoyum. Yox, çiğ qoymuyam. Yox, məcburuq. Olmalıdır axı, ərzaq var orada. O, götürülüb zor qoyulmalıdır. 20 saniyə. Tez, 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 tez. Ət, mən də sən baxarsan dadına. Yox, çox qəşə qızarıb. Valla, bax. Mən yeməyimi bəyənməsəm. Fatımə. Bir nəsə evdə yemək pişirmirəm. Ölüm nə pişirirdin al. Fatımə. Bir nəsə olab şey pişirmirəm. Ay Fatımə, bildim həyatım, onu da pişirmirdin da qızım. Niyə avıya girirsən? 9 balıqlar. Balıqlar yox, heç birini. Niyə olmalı da xı? Yox, yox, yox. Üstü qəbul edəməyəcək. Vay, vay, vay. 4, 3, 2, 1, var, tamamdır. Bilmədim, üzrə sayın. Necə də gözəldir. Gözəl görsən hər elə. Bax, sənə dadına. Amma kəsilməyi qəşəm. Çox istəyir. Yüzdə 50 ilin aşbazı kimi aparım. 50 ilin olmasa da bir 5 ilin aşbazı olur. Arzu Həsənova
cəld aşbaz kimi tanınır. Ən çox sevdiyi məhsul balıqdır. Hesab edir ki, yeməyi dadlı edən duz deyil, sevgidir. Dadı duzu yerindədir, amma sadə kartoşka qızarmışıqda, nə demək olar? Hə, bax, bu ərzaqlarda yemək bişirməyə nə var ki? Nə deyim? Doğruda sağ olsun, yəni hər bir şey özünə necə lazımdır. Dəqiqliyi ilə, uyğunluğu ilə. Duru yağdı, toyuq filesidir, göbələydi, xamadı, duzu, isti otu, soğanı, hamısını əli ilə qəşən-qəşən yığdı, gətirdi, verdi ki, gələ, bişir, məni məqlub elə. Utana-utana da deyirəm ki, çox əla yığıb, çox qəşə yığmış səllərinizə sağlıq. Aha, indi 6 ingrediyent var burada, 6 ingrediyent və ən gec bişən toyuq filesi, göbələy. Bunların olduğunu nəzərə alaraq, Pələng Şəfiyev nə qədər vaxt verir? 17 dəqiqə azdır. 17 dəqiqə 11 saniyə. 11 saniyə çox vacib bir rəqəmdir. 17 dəqiqə 11 saniyə vaxt başladı. Birinci tabağını götür, sonra taxtanı götürərsən. Dedi, tava orada. İkisini də bir yerdə götürmək. Nə gətirin, Müdüş? Nə istəyirsən? Mümkünsə. Hələ ki, heç nə. Sağardadır. Bıçaqlar buradadır. Baxdığımız qutardı. Qutarmaz. Səbirli ol. Ölvi, keçən dəfə yeməkdən sonra əhvalı necədir? Məhbubənin yeməyindən sonra, yoxsa öz yeməyimizdən sonra? Yox, öz yeməyimizdən sonra. Öz yeməyimizdən sonra... Valla, o dərəcədə pisdir. Qabaqdarım, mən bir dənə. Boşqab qarışdırmağa. Qarışdırmağa. Burada. Buyur. Çox sağ olun. Hə, bunu qəşən-qəşən belə doğrayırsan. Mən olsaydım kubik eləyərdim. Necə kubik? Balaca-balaca. Elə daha tez pişirir. Necə daha tez pişirir? 10 kubik-kubik doğrayana... Bir az cəld, vaxt azalır. Ona görə tez işləməyin daha yaxşı. Fatma səndən tez işləyir. Mən deyirəm və gələ mən pişirəm. Fatma onu tələstirmək lazımdır. Həyatım, yerlərimizi dəyişək. Yerlərimizi dəyişək. Fatma dəyişməyə, xaric eləyirəm. Nə olar, onlar... Fatma, hər şey səndən asıdır. Yəni, ümumiyyətlə, evdə maaş gələndə kimin əlinə gəlir? Maaş bizə ofşi gəlir. Ümumi gəlir, hə? Karta gəlir. Nə işlə məşğul olursunuz? Mən Şamat müəlliməsiyəm, Ülvi gitaristdir və ümumi birlikdə gördüyümüz iş isə Vayneri. Vayneri. İnstagram üzərindən böyük bir hesabımız var və Azərbaycanda Vayn çəkən yeganə ər-arvad çütlüyük. Ülvi, göbələk suyun altına sakin yulsun. Gördün? Sizə mikrobla verəcəyim, mikrobla. Sənin komandanda olan Mədnədir, Fatıma yox. Fatıma deyə daha Fatıma. Yox, o özü gələcək deyə deyil. Fatıma heç qısqancılıq ümumiyyət yoxdur sən də. Niyə yoxdur, var. Var? Fatıma, nə edərsən, Ülvini neynəyərsən, qısqancılıq üstündə, onu neynəyərsən? Sözün açıq deyim, heç bir qadma arzulamıram xəyənət. Özüm də yaşamamışam deyə. Başıma gəlsən, necə bir reaksiyonu? Qısqandın, onu neynəyərsən? Safetqamız var. Biri var, qısqanmaq, qısqandığıma görə... Xəyalət tamam başqadır, qısqancılıq başqadır. Qısqandığıma görə ona neynəyə bilərim? Yəni, onun ətrafındakı ona baxırsa, mən ona görə Ülviyə neynəyə bilərim heç şey. Yəni, ağılsızca qısqancılıqlar eləmərim. Yəni, hər bir xanımın özünün bir siyasəti var. Əgər bir qadın sənə sual verirsə, Bil ki, o sualın cavabını bilir ki, verir. O sualın cavabını bilməsə, o sualı sənə verməz. Fatimə nələ sual vermək şəkili biraz da gülməlidir. Ülvi, sənə bir şey deyəcəm, amma düzündür. Fatimə, nə deyəsən mənə? Yəni, mən özüm cavabını bilirəm, sadəcə sən deyəcəm. Yəni, səndən eşitmək istəyirəm misalı da. Aha. Heç nə də, Ülvi də cavab verir, sonrası... Ülvi, bir də soruşuram. Necə deyim, inanılmaz qısqancılıq nə olub? Mən musiqiçiyəm, yəni kitara ilə çörək pulu qazanıram da, belə deyim. Amma Fatimə mən o gitaramı sındırdırıb. Gitaramı qısqanıb, mən o gitaranı
Yəni ortadan özüm bölmüşəm də gözün qabağındakı. Yəni bu səndən səbəbim var. Bu səndən müqayisə olunacaq bir şey deyil də. Yəni qardaş, bunlar elə belə niyə... o səni sındırmaz. Yəqin kimisə qızını. Məni yox, gitaranı. Ya mən elə şeylər eləmərəm. Yox, mən elə şeylər. Sadəcə olaraq belə bir şey deyim də. Bizi tanıyanlar da bilir ki, Ülvi ilə bizim tanışlığımızdan sonra Ülvi heç bir dostu ilə görülməyib ki, otursun, çay içsin. Və ya mənsiz bir dəqiqəsi keçsin. Evlənəndən sonra belə əla başa düşürəm. Evlənəndən sonra belə başa düşmək üçün mən olmaq lazımdır. Başa düşürəm, əla başa düşürəm səni. Hə, o gitaranın qiyməti neçə idi? Əslində gitaranın qiyməti məni yandırmır, məni yandıran şey başqadır. O gitaranın içində bir heç yerə qoya bilmədiyim bir pul var idi. O da yadımdan. Ha, onu dinləndə. O da yadımdan çıxıb gitaranın içində gedib yəni. Atmısan onu? Ha, ya gitaranı qırmışam. Ümumiyyətlə gitaristlər hər zaman pulu gitaranın içində istədilər. Yox, yox. Hamıya şamil olunmur o. Yəni pulun məbləği nə qədər idi? Hə? Nə qədər idi? 200 dollar idi. 200 dollara görə sən də qardaşımızə ki, ağıza görə mən bu gitaranı sındırdım. Elvi, evdə ev işlərini kim görür? Kim görür Fatimə? Qaynana. Kim? Necə? Qaynana. Fatma, bir də də. Necə? Vayn seçmirsən, bir də deyil. Qaynanan. Və mən təbii ki. Yox, necə? Kim, kim? Bunda biraz adları qısaltmaq var. Aha. Kim təmizləyir? Qaynanan və mən. Qaynanan və mən? Anam deyəcəkdi, səhv saldı. Hə, qaynananın ən ləzi... Nə oldu? Mən də onu deyirəm də, bəli, bəli, yəni, hə, anadır. Candır, ürəkdir, bəli. Və bizə vaxt əlavə olunmayacaq. Əlavə olunacaq, əgər mahnı oxusam, rəqs eləsəm. Yox, mənim rəqsini aram yox. Rəqsini aram yox. Mahnı ilə var? Çox gözəl səsim. Mahnıya yox. Yox, oynaya bilmirəm. Sözünü açıq, amma oxuya bilərəm. Səsim yoxdur, amma çox sevdiyim mahnı var. Oxu da, indi oxu bitər, bitər qulağa sax. Oxuyun, Mülüş. Oxu. Necə ki, mən sənə qulaq asıram, o cəmat da qulaq asın. Oxu. Amma vaxt verəcəksiniz. Hə? Amma bir dəyə bəri başdan söz... Bəri başdan söz verin ki, vaxtımızdan çıxmayasınız. Yox, çıxmaq yoxdur. Vaxtdan çıxmaq yoxdur. Əgər yaxşı olsa, vaxt verəcəm. Hər gün yeni bir umut. Sarılıb hayallerime dünü unut. Sanki kalbimin içinde yüzlerce kuş. Sarılıb hayallerime uç, hadi uç. Kaldırımda baygın, yoldaki serçe. Bak tamamdır. Bak tamamdır. Vaxt bitdi. Nə? Vaxt bitdi. Vaxt bitdi. Deməli, Fatimə çox mahnıya qulaq asmaz. Bu, möhtəşəm mahnı idi. Belə bir ifa, belə bir mahnı. Bunu necə təqdim elədin sən? Bu hansı avazdır, bu hansı səs fonudur? Bu mənim kefim olmayanda tək yeganə qulaq asdığım mahnıdır. Yəni, dalaşdığımızda belə, maşında qoşuram, onun keyfi açılır. Əlkəncə kuşun mahnısıdır. Biz dalaşdığımızda belə, maşında qoşuram, onun keyfi açılır bu mahnı ilə. Hətta o qədər. Fatimə, gəl belə eləyik də, bir dənə yanıqmaz dinə, mən 2 dəqiqə vaxt bağışlayım. Aşbaz, aş açmış, aşmışsa da az açmış. Yox, ondan istəmirik. Nə, hansına? Biz ondan istəmirik. Biz başqasından istəyirik. Aşbaz ağa ilə veririk. Aşbaz ağa qara qarğa ilə qara qarğa qarıldadır, qara qarğa qarı qarğa qarıldadır. Aşbaz ağa qarğanı qarıldatdı. Təmiz sözdür. Bəs qarğa neynədir? Ağladı. Qarğa da ağladı. Yaxşı ki, demədi ki, qarğa da ağamı qarğa. 2 dəqiqə, 4 dəqiqə əlavə eləmə. Çünki mən həm mahnı oxudum, həm yanıltmazdı dedim. Bəli, bu insansızlıqdır, bu olmaz. Ona görə də əlavə olaraq 2 dəqiqə vaxt bağışlayırıq. Qoy olsun, möhtəşəm ifa idi. İndi o qədər müqayənlər oxuyur ki. Dedim, mənə çatmaz alardım. İfa deyəndə, Fatma, sənin ifanı nəzərdə tutmurdum, ha. Bayaq Ülvi içəridə oxuyurdu, yəni o ifaya görə. Heç nə olmaz. Çox gözəl ifa idi. Və bizim dostlarımız Akbar Çay, verilişin baş sponsoru Akbar Çaydı. Akbar Çayın
fərqli növləri Gold, Pecoe, Earl Grey və Big Leaf növləri hər kəsin ağız dadına uyğundur. Əsl çay ləzzətini axtarırsınızsa, o zaman Akbar çaydan nuş edin. İri yarpaqlı qara çay, füsünkar narıncı Pecoe çayının qarşımı ilə ön plana çıxan iri yarpaqlı qara çayımız sadəcə təzə və ən təravətli çay yarpaqlarından istifadə edilərək istehsal olunur. Bununla tərkibindəki bəsləyici maddələrin və zəruri yağların çoxunu özündə qoruyub saxlayır. Sakitləşdirici və yumşaq dadı ilə günün istənilən anında mükəmməl qarışımlı çaydan dadaraq hisslərinizi yüksək səviyyəyə qaldıra bilərsiniz. Təşəkkürlər bizim baş sponsorumuz Akbar Çaya. Biz də hər zaman evdə də, işə gələndə də, işdə də, axşam yatmamışdan qabaqda da o biraz yorğunluğu çıxartmaq üçün bir fincan pürrəngi Akbar Çayından nuş edirik. Təşəkkürlər Akbar Çaya. Təşəkkürlər badamlıya. Badamlı sərinlədən ləzzətdir. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər mineral suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı suyu hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Badamlı suyunun qablaşdırılması prosesinə insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrli qablaşdırmaları da var. Süfrəniz badamlısız olmasın. Badamlı adı ilə, dadı ilə. Xalçanın özünü deyil, özünü yarıq şarı ilə fəaliyyət göstərən Çiçək Xalça Divan Yuma şirkəti Endirim kampaniyasına başlayıb. Müraciət edin, xalçalarınız müasir avadanlıqlarda antibakterial yuyucu vasitələrlə yuyulacaq, qurudularaq paketlənib ünvanınıza çatdırılacaq. Çiçək Xalça həmçinin yumuşaq mebellərin heç bir yerə aparılmadan təmizlənməsini, yorğan döşək, pərdə və müxtəlif örtüklərin yuyulmasını, həmçinin ev təmizliyini də həyata keçirir. Qeyd edək ki, sizə digər təmizlik xidmətlərindən 50% güzəş tətbiq olunacaq. Bu kampaniyadan yararlanmağa tələsin. Əlaqə nömrəsi 012-450-9090, 055-409-2001. Çiçək xalı. Artex-ə təşəkkürlər. Dəri bariyeri, onurğa, oynaq və reumatizm problemlərinin həllində əsas maniə idi. Yalnız Artex gelin zəngin tərkibdə inqilabı kəşf sayılan kosmperin formulu daxil edilməklə dəridən tam keçməsinə nail olunmuşdu. Onun hesabına təsir effekti dəfələrlə artmışdı. Artex gel kompleks təsir edərək qığırdaq toxumasının dağılmasının qarşısını alır və bərpasında kömək edir. Ağrı və spazmlardan qaldırır, iltihab əleyhinə təsir göstərir. Digər təbii komponentlər hesabına Artex gel dəri və reumatizm problemlərində də çox effektiv kömək edir. Artex gel unikal vasitədir, apteklərdən soruşun. Bütün apteklərdə də satışda var. Təşəkkürlər Artex-ə. Ağzının dadını və canının qədrini bilənlər min bərəkət halal neymət ət və ət məhsullarını seçir. Çünki bu məhsullar min dadda və ən əsası təmizliklə süfrənizə verilir. Bu kalbasa və sosislərin hazırlanması zamanı gigiyenik normalara ciddi nəzarət olunur. Üstəlik, olduqca geniş seçim imkanınız da var. Sevdim səni, imsak, ləziz, şəfalı, sarımsaqlı, mangal üstü sosisləri, sac üstü sosisləri, ahodnici, toyuq ətindən sevimli, biberli, daha sonra sayska, sardelka, süb, zərif, quzu ətindən servilat və daha nələr, nələr. Bir sözə, əsl damaq dadınızı məhz bu məhsullarda tapacaqsınız. Qoy hər zaman süfrənizi min bərəkət halal nimət bəzəsin. Təşəkkürlər Nur Çörəyə. Nur Çörək tam təbiidir. Və ümumiyyətlə, niyə görə deyirəm hər zaman Nur Çörək? Fərqi yoxdur. Əgər kimsə deyirsə ki, ya əşi, çörək çörəkdir də, o fikirlə yanaşırsınızsa, ürəyiniz istəyən çörəkdən alıb nuş eləyə bilərsiniz. Yox, əgər sağlamlıq üçün faydalı çörək axtarırsınızsa və o çörəyi yeyəndən sonra əlavə çəki almaq istəmirsinizsə, qaraciyərdə müəyyən problemləri yaşamaq istəmirsinizsə, mədədə köp, ağırlıq, qıcqırma hissini istəmirsinizsə, o zaman nur çörəkdən istifadə edin. Çünki bu çörək sözün əsl mənasında sağlamlıq üçün tam faydalı çörəkdir və bu çörəyin istehsalatında da şəxsən mən özüm iştirak etmiş və nə qədər orada hər bir ingrediyentə qədər suyun keyfiyyətinə, orada istifadə olunan unun, oradakı unun nəmliyinə, oradakı duza, hər bir ingrediyentin standartına tam riayət olunur və çörəklər də necə lazımsa xüsusi diqqətlə, xüsusi qaydalardan hazırlanır. Bizim dədə-babadan, nənələrimiz necə çörək hazırlayırdı? 3 saat xəmiri əvvəlcədən, ta sübdən o başdan dururdular və xəmiri qəşən yoğururdular bir hissəni. Acıdırdılar, qabardırdılar, ondan sonra unu əlavə edirdilər və o çörəklər də təbii çörəklər olurdu. Və gün keçdikcə o çörəklər qalanda kif atmırdı, sadəcə quruyurdu. Bax, nur çörək də tam təbii çörəkdir və nə qədər qalsa da sadəcə quruya bilər, amma heç vaxt da kif atmaz. Təşəkkürlər, nur çörək.
Bizim 2 dəqiqəmizi əlavə elədiniz. Bəli. Hə? Bəli. Gəlim. Fatimə gəlsə saniyəmiz nə edir? Saniyəmiz uçur. Gülüş gəlim, həyatım. İndi baxın ha. Qoy gəldim. Şoda. Gəl tez ol. 25 saniyədir, bax tez ol. 25 deyil. 25 dəqiqə halda da. O 50 ilə 25 kimi oldu. O mən tuturum. Tez ol, tez ol, tez ol, tez ol. Çiyərin ikisinə də servis elə, tez. Ay, ay, əlim yandı. Bax, bu şefə gedir, bax. Tez ol, tez ol, tez ol. Özdə şef, nə şef? Fatimə, 14, 13. Şef bunu iki. Onda baxan, ora qoy. Bunun sədqisi eləməyə heç nə qoymamışıq axı. Bax, tamamdır. Bəli. Ona çöləyə baxın. Fatimə, birinci dediyim kimi... Ayla, yox, bu iki dənədir. Biri zamanda gedir axı. Aa, onsa onlar bir dişdə baxacaq. Orada dilim dilim var da. Çörəyə batırma da, başa üstünə bir qayla götür, bir də. Bəlkə qazandakimə baxsın. Hə, o da düz söhbət. Qazandakın yoxsu açmamışam. Yox, yoxsu zad açmamışam. Elə bir dənə... Ay yaşa, bax ona baxsan, bəs eləyəcək. Fatıbə belə ara vurmaq kimi çıxmasın. Gördün də qızlara verdi, amma sənə vermədi. Nəysə, onu apar xanımlara, mən də onu aparım müzisə. Mən utanıram, bunu çox balacadır deyə, utanıram aparmaq. Sayın. Doğru, niyə belə azdır? Ebi yoxdur, bir az. Çıxan budur. Tamam. Nuş olsun. Çox sağ olun. Sağ olun. Hazırsan, Mədinə? Hazıram. Çox gözəl. Əla. Əla, çox tatlıdır. Mən? Bəyəndin? Çox bəyəndim. Sən? Mən də bəyəndim. Əla. Arzu Həsənova. Cəld aşpaz kimi tanınır. Ən çox sevdiyi məhsul balıqdır. Hesab edir ki, yeməyi dadlı edən duz deyil, sevgidir. Mədim bu. Toyuq, aha. Göbələk, bir də pendir. Adına baxaq. Bu çörəyinə lap əla olar. Toyuqlar qəşəyə bişib. Göbələk də yaxşıdır. Nə çox bişib, nə az. Dadı yerindədir. Hə, oyunun əsas ləzzəti, əsas məqamı Arzu xanımın seçimindədir. Arzu xanım, xoş gördük. Salam aleyküm. Nə oldu, necə oldu, hansı yemək xoşuna gəldi? Əslində qalanda yeməklər dadları yaxşı idi, amma seçim... İkisi də yaxşı idi, amma seçim olaraq... Yox, seçim bir yeməyi də saxladıq. Üç, iki, bir və... Təbriklər. Ən səmimi təbrikdir ki, və bu məhsullara görə təşəkkürlər. Çünki məhsulları biz dəyişdik və onlar da bir-birinin yığdığı ərzaqlar üzrə yemək hazırladılar. Təşəkkürlər iştirakınıza görə Tiramisu jurnalından hədiyə olaraq sizə Akbar Çaydan, bizim baş sponsorumuz Akbar Çay hədiyələrinizi verir. Nur Çörək, eviniz ruzulu bərəkətli olsun. Nur çörək ilə birlikdə sizi də çörəksiz yola salmırıq. Çörəyiniz var, evə çörəyi almayın. Amma gələn dəfə yarış daha çətin olacaq. Və gələn dəfə Fatimə, sən yemək bişirəcəksən. Odur ki, hazırlar. Xanımlar, təşəkkürlər iştirakınıza görə. Var olun, uğurlar hər zaman. Arzu xanım, təşəkkürlər. Çox sağ olun. Qiymətləndirməyə görə və tam dəqiq ədalətli qiymətə görə. Təşəkkürlər. Və mən sizinlə sağollaşmıram. Niyə görə? Çünki birazdan saat 13:00-da ölkənin xitəfimi, Xəzər xitəfimdə Günnar xanım və mənim təqdimatımda dadlı şov başlayacaq. Odur ki, Xəzər dalğasında, Xəzər xitəfimdə görüşmək ümidi ilə. Mən bilirsən əslində.
yarışmaları xoşlamıram. Dün udanda məyus oluram ki, qarşı tərəf uduzdu. Özüm udmayanda məyus oluram ki, necə oldu ki, mən uduzdum. Məsələn, Fatimə mənə xüsusi çay dəmləyir. Nətər, heç nə. Stəkana isti suyu süzür, bir dənə də atma çay atıcır. Meyvələrdən hazırladığım çay deyəsən yadımdan. Sən Allah lazım deyil, yadıma salma. Ürəyim bulan. Qocama yeməyindən yoxdur. Yaparsan da böyük qocacaq. Hər ikimiz belə belə. Nətər çıxdıq bu cür zilə. Göz yaşımız dönüb sevilə. İndi günah ancaq səndədir. Həyətim, mən də Şakirə mahnı oxuyaram, bizə ərzaq. Sən oxusan ərzaqları alacaqlar əlim. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz, oradakı maraqlı anları qaçırmışsınız, o zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.